Respublika ərazisində baş verən avtoqəzaların nəticəsi kimi yol kənarlarında xatirə məqsədi ilə qoyulan baş daşları diqqət çəkir. Qırmızı lentli belə daşlara ya da sadəcə lövhələrə Sabirabad rayonu ərazisində də çox rast gəlinir. Yaxınlarını avtoqəza nəticəsində itirən bir çox insanlar belə yerlərdə baş daşı qoymaqla özlərinə təsəlli verir. Amma yol boyu diqqət çəkən bu cür xatirə daşları heç də bir mənalı qarşılanmır. Birisi olaraq münasibətim mənfidir. İndi qəzadır olub, evvela sürücülərin səhlənkarlığından, naşılığından olubdur elə şeylər. Bəli. Onların, yəni onlara başdaşı qoymaq, nə bilim, başqa-başqa nişangahlar qoymağın əleyhinəyəm. Olmasa daha yaxşıdır. Olur, bəli. Bir də görsən ki, yaxın adamı olur, elə fikri qalır orada, növbəti dəfədə yenə qəza törədilir. Mənfi fikir deyəm. Yəni elə şeylər olmasa daha yaxşıdır. Onun üçün qəbrəstanlıqlar var da, elə getsin qəbrəstanlıqları ziyarət eləsin, daha yaxşı olar. Sürücülər maşını sürəndə gözü qalır yolda, məsələn elə bir yerdə. Eləcə bir qəzalar görəndə yollar da nərə deyil. Bu ənənəyə münasibət bildirən din xadimi İslamda bu cür halların müsbət qarşılanmadığını nəzərə çatdırıb. Ümumiyyətlə, İslam dinində bu məsələlər bir mənalı qəbul olunmur. İslam dinində belə məsələlərə mənfi yanaşılır. Yəni, həqiqətən, əgər dinə müraciət olunsa bu barədə, İslam dinində hətta qəbirlərin belə getdikcə illər boyu yavaş-yavaş, belə deyək də, itirilməyinə doğru hərəkət olunmalığı daha məsləhətə uyğundur. Xüsusən də bu günlərə Azərbaycanda belə deyək də, adətənənə yer alıb ki, insanlar hansısa bir hadisələr baş verdiyi yerdə də xüsusən yolların qırağında hansısa bir abidələr uzardılar. Bunlar həqiqətən İslam dininin fikri mənfidir. Belə hadisələr nəticə itibari ilə insanlarda, xüsusən şoförlərimizdə mənfi təsirlər göstərir, psixoloji mənfi durumlar yaranır və nəticə itibari ilə daha belə hadisələrin artmaqlığına səbəb olur. Onun üçün yaxşı olar ki, bizim əzizlərimiz xüsusən yol qırağında belə hadisələr baş verdiyi yerlərdə belə bir abidələr mi deyim, belə bir nəm qırmızı bağlar mı deyim, belə o hadisələri xatırladan nə isə qoymasalar daha da məsləhətə uyğun olar.